Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat Məhəmmədi yolunda 3 sot torpaq sahəsində 6 qaraj, 4 otaq həyət evi satılır. Sənədi kupçadır, evin və torpağın ipoteka üçün də yararlıdır. Sol tərəfdən evin arxasına keçid mümkündür. Aşağıda da əlavə yardımçı otaqları var. Həyətə girişdə sol tərəfdə besetkadan inşa olunub. Ağac və gül əkmək üçün yerdə saxlanılıb. Və bu qapıdan da digər yardımçı otaqlara keçid var. Qarajla birlikdə həyətə bir neçə maşın rahatlıqla daxil olur. Qiymət 140 min manat. Daxil olaq evə. Bura evin dəhlizi hal-hazırda evdə tamamlanmış şəkildir. Hazır şəkildə təhvil veriləcək. Sol tərəfdə mətbəx yerləşir. Bir otaq. Solda ikinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə və girişdə dəhlizdən sağda isə qonaq otağı. 4-ün 8-ə inşa olunub, evin qiyməti 140 min manat, sənədi kupçadır, real alıcıya da endirim mümkündür.